Şərurli İsfəndiyar kimi tanınan milyoner evli ola başqa bir qadınla ailəsinə xəyanət etməsindən, uşağının olmasından fəxrlə danışır. Bir gün getmişik, çörək yeyirik. Nəysə 4 nəfərik, 2 qadındı, 2 də kişiyik. Bir dənə də ailə orada ad günü keçirdik. Razı, atasına getdi, dedi, razıyım mən bu kişilə yaşamağa. 27 yaşım var idi onda, mənim də 50 yaşımdadır belə. Nəysə, ən moramdan da bir evladım var, elə bir oğlumdan da institutu qurtarıb. Gördüyünüz kimi puluna güvənib hər şeyi ala biləcəyini düşünərək, hətta özündən təxminən 23 yaşlı, qızı yaşındakı qızı belə almağı bacarıb. Bilmirəm bu danışıqla qadını aşağılayır və ya pulunun olmaması halında qadınlarının ona sahib çıxmayacaqlarını bilərək özünü aşağılayır. Birinci yoldaşınızı boşamısınız? Yox, boşamamışım. Yox, qalır. Nəyəcə razılaşıb? Niyə razılaşmış ki? Bir sən nə derdi? Şah kimi yaşayır elə, o da ikisi də. Məsələ bəyəm puldur ki? Çox şey həll edir. Bəs sizin bu qədər malınız, mülkünüz olmasaydı? Mal sahib çıxmazdı. Amma mental dəyərlərimizdə belə şeyləri etmək və danışmaq həm də bu yaşda düzgün deyil. Bildiyim qədər Azərbaycanda çoxarvadlılıq qanunla qadağandır. Yəqin dediyi kimi o qadınlar nikahsız yaşayır. Maraqlıdır. Niyə Azərbaycanlı milyoner arvad çoxluğu ilə öyünsün ki? Niyə təhsil müəssisələri açıb xalqa faydalı olmur? Niyə kəndlərdən məktəb tikdirib gələcək nəsillərə faydalı işlər ilə töhfə vermir? Niyə fabriklər, zavodlar tikdirib iş yerləri açması, kasıblara çörək verməsi ilə fəxr etmir? Niyə xeyriyyətçilik edib bunlarla fəxr etmir? Çünki özü də təsirsizdir və özü də etiraf etdiyi kimi oğurluqla, aldatmaq bacarıqları ilə pul qazanıb. Tam cəmaat inanırdı mənə. Siz təsəvvür edək ki, polis rəisinin qabağında 30 vaqonu saxlayırdım. Hərəsini hamısı hədiyyə verdim. Onların yeyib içirdilər ki, vaqonların gəldi. Onlar hamısı uğurluydu. Siz bildiyiniz 30 vaqonu uğurluyordunuz. Bəli, birdən. Onun haqqında xəbər saytlarında tikdirdiyi binalardan ev alan insanların müxtəlif formalarda aldanaraq məhkəmə çəkişmələrində qaldıqlarını, əzablar çəkdiyini rahatlıqla görə bilərik. Çox təəssüflər olsun ki, əksər Azərbaycanlı imkanlı şəxslər arvad, qadın düşkünüdür. Millətinin gənclərinə, gələcəyinə yatırım etmək əvəzinə onlarla pula görə yaxınlıq edən qadınlara pullar xərcləyib hər cür fayda verirlər. Və hal-hazırda yetişən gənclik də göz qabağındadır. Özlüma qalmayıb, zalimə qalmaz. Çobana qalmayıb, alimə qalmaz. Bu fəna mülküdür, heç kimə qalmaz. 3 metrə kəfəndən getdi Süleyman. Görəsən dünya yanır, gəlib insan.